Hər vaxtınız xeyir. Vaşinqtonda Amerikan Səsinin televiziya studiyasında Fərid Ordiyevdir. Günün əsas xəbərləri. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Bakıya gəlir. Tunisdə avtobus qəzasında azı 26 nəfərin öldüyü bildirilir. Şumahinin avtomobili hərrazda təxminən 6 milyon dollara satılıb. İndi isə daha ətraflı. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov dekabrın 2-sində Azərbaycana 2 günlük səfərə gəlir. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov dekabrın 2-sində Azərbaycana 2 günlük səfərə gəlir. Bu barədə nazirliyin məlumatında deyilir. O, Prezident İlham Əliyevlə görüşəcək, Azərbaycanlı həmkarı Elmar Məmmədyarovla danışıqlar aparacaq. Danışıqların əsas mövzusu Dağlı Qarabağ münaqişəsində sülhə nail olunması olacaq. Dağlı Qarabağ münaqişəsinin nizamlanması prosesində tərəfləri yardım Rusiya xarici siyasətində prioritet məsələdir və Rusiya Prezidentinin diqqət mərkəzindədir. Münaqişənin yalnız siyasi və diplomatik yollarla tərəflər arasında dialoq vasitəsilə həllinə dair mövqeyimiz dəyişməyib deyə Nazirliyin məlumatında vurgulanıb. Azərbaycan Xarici İşlər Nazirliyin məlumatında isə ATƏT-in Nazirlər Görüşü çərçivəsində dekabrın 4-də Bratislavada Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri Elmar Məmmədyarov və Zöhrab Natsakanyanın görüşü keçiriləcək. Danışıqlar ATƏT-in Minsk qrupu həmsədrlərinin vasitəçiliyi ilə keçiriləcək. Tunisin şimal-qərb bölgəsində avtobusun dərəyə düşməsi azı 26 nəfərin ölümünə səbəb olub. Səhiyyə Nazirliyi Tunisin turistlərin məşhur dağ bölgəsində bazar günü gecə baş verən qəza zamanı 17 nəfərin də yaralandığını bildirib. Yol təhlükəsizliyi qaydaları zəif olduğu üçün məmurların tənqidinə səbəb olan bu qəza ölkədə ən çox insanın həyatını itirdiyi qəzalardandır. Nazirlikdən verilən məlumata görə avtobusda olan sərnişinlərin hamısı tunisli olub. Avtobusun Tunisdən Draham'ın mənzərəli Şimal Əyin Draham dağ şəhərinə yollandığını deyib. Daxili İşlər Nazirliyi bundan əvvəl avtobusda olan 43 nəfərdən 22 nəfərinin öldüyünü bildirmişdi. Səhiyyə Nazirliyi daha sonra digər 4 sərnişin aldığı yaralardan öldüyünü bildirib. Həftə sonu Meksikanın şimal şərqində təhlükəsizlik qüvvələri ilə narkotik kartel üzvü arasında şiddətli qarşıdurmalar baş verib. Həftə sonu Meksikanın şimal şərqində təhlükəsizlik qüvvələri ilə narkotik kartel üzvləri arasında baş verən şiddətli qarşıdurmalar 20 nəfərin ölümünə və bir neçə nəfərin yaralanmasına səbəb olub. Ölənlər arasında polislər də var. Meksika prezidenti Andres Manuel López Obrador, ABŞ prezidenti Donald Trump'a böhranla bağlı ölkəyə kömək təklif etdiyinə görə təşəkkür edib. Prezident Donald Trump'a Culiacan'dakı şiddət böhranına göstərdiyi diqqətə görə minnətdarıq. Xüsusilə də LeBaron və Langford ailələrindən olan 3 qadının və 6 uşağın həyatını itirdiyi zaman göstərdiyi diqqəti üçün. Hər iki halda da ABŞ prezidenti başsağlığı verib, kömək təklif edib. O, bizə yardım təklif etdiyi zaman bizim azadlıq və müstəqilliklə bağlı suveren haqlarımızı da hörmətlə qarşılayıb deyə Obrador çıxışında bildirib. Obrador prezidentliyinin ilk ilini qeyd etmək üçün bazar günü Mexiko mərkəzi meydanındakı mitingində çıxış edib. Çaxnaşmalar şənbə günü kartel üzvlərinin Texas sərhədi yaxınlığındakı Villa Union qəsəbəsindəki bələdiyyə binasına pikap maşınları ilə basqın etdikləri zaman baş verib. Bələdiyyə binasına 1 saata yaxın hücumlar törədilib. Şimal Coahuila əyalətinin hökuməti yerli təhlükəsizlik qüvvələrinin şənbə və bazar günləri 14 silahlını öldürdüyünü söyləyib. Bu hücumlar kartellərin dövlət orqanlarına qarşı yarı hərbi əməliyyatlara əl atmasının daha bir göstəricisidir. Rusiya prezidenti Vladimir Putin Çinli həmkarı Xi Jinpinglə bazar ertəsi günü Sibirdən Çinin şimal şərqinə daşınacaq qaz boru xəttinin açılışını gerçəkləşdirib. Bu, Moskva ilə Pekin arasındakı əlaqələrə iqtisadi və siyasi təkan verəcək. Sibir gücü boru kəmərində qaz axınının başlaması rəsmi Moskvanın qərbin tətbiq etdiyi maliyyə sanksiyalarının fəsadlarını azaltmaq cəhətlərinin göstəricisidir. Rusiyaya tətbiq olunan qadağalar 2014-cü ildə Krımı ilhaq etməsindən sonra başlayıb. Bu addım Çinin Rusiyanın ixracat bazarında ön sıradakı mövqeyini möhkəmləndirir və həmçinin Rusiyaya Avropadan başqa mümkün yeni bazar imkanı yaradır. Bundan başqa Moskva iki böyük enerji layihəsini başlamağı düşünür. Şimal axını 2 Almaniyaya Baltik qaz boru xətti, Türkiyə və Cənubi Avropaya Türk axını boru xətti. 3000 kilometr uzunluğundakı Sibir boru kəməri 30 il fəaliyyətdə olacaq və Rusiya dövlət xəzinəsinə 400 milyard dollar qazandıracaq. Layihə Şərqi Sibirdəki Çayandinskaya və Kavitka yataqlarından qaz nəql ediləcək. Bu, təkcə qlobal enerji bazarı üçün deyil, hər şeydən əvvəl bizim üçün Rusiya və Çin üçün həqiqətən də bir tarixi hadisədir. Bu addım enerji sahəsində Rusiya-Çin strateji əməkdaşlığını keyfiyyətcə yeni səviyyəyə qaldırır və Çin lideri Xi Jinpinglə birlikdə ticarətimizi 2024-cü ilə qədər
200 milyard dollarlıq rəqəmə yaxınlaşdıracaq deyə Vladimir Putin layihə ilə bağlı açıqlama verib. Rusiyanın şərqində permafrostda qorunub saxlanılan 18 min illik küçüy ilk dəfə mediaya təqdim edilib. Rusiyanın şərqindəki permafrostda qorunub saxlanılan 18 min illik küçüy ilk dəfə mediaya təqdim edilib. Yakutiyada yerli sakin tərəfindən 2018-ci ilin yayında tapılan küçüyün ərazidə kəşf edilən ən qədim küçüy olduğu güman edilir. Küçüyün xəz, diş və hətta bığları olduqca yaxşı qorunub saxlanılıb. İsveçli alimlər radiokarbon araşdırması ilə itin təxminən 18 min il əvvəl donduğunu təsdiqləyib. Alimlər nümunənin canavar, it və ya tarixə bəlli olmayan hər hansısa heyvanın əcdadı olub-olmadığını aşkar etmək ümidi ilə genom ardıcıllığı testinin 3-cü raundunu keçirməyə hazırlaşır. Son illərdə Rusiyanın uzaq şərqi qədim heyvanların qalıqlarını araşdıran elm adamları üçün qızıl mədəninə çevrilib. İqlim dəyişikliyindən təsirlənən permafrost əriməyə başladıqda mamutların, köpək kimilərin və digər tarixdən əvvəlki heyvanların qalıqları aşkarlanır. Yakutskda aşkar olunmuş küçü üzərində tədqiqat aparan Şimal Şərqi Federasiya Universitetinin alimi Sergey Fyodorov kəşflərin artmasını Çin bazarında mamutların dişlərinin baha olması ilə əlaqələndirib. Əfsanəvi Formula 1 pilotu Michael Schumacher'ın avtomobili mövsümün sonuna yaxın Abu Dhabi Grand Prix-sindən əvvəl hərəcə çıxarılıb. Əfsanəvi Formula 1 pilotu Michael Schumacher'ın avtomobili mövsüm sonuna yaxın Abu Dhabi Grand Prix-sindən əvvəl hərəcə çıxarılıb. Schumacher F2012 Ferrari markalı bu bolidi ilə Almaniyada 7 dünya çempionatından 5-ini, İtaliyadakı 5 dünya çempionatının 3-ünü qazanıb. Schumacherin ən uğurlu bolidi hesab olunan bu avtomobil hər racda 5 milyon 900 min dollara satılıb. Satışdan əldə olunan gəlir 2013-cü ildə Schumacherin xizək sürərkən yaralandıqdan sonra yaradılan Mübarizəyə Davam Mikhail fonduna köçürülüb. Bugün dünyaya baxışa sizə çatdıracaqlarımız bu qədər. Vaşinqtondan Amerikan Səsinin televiziya studiyasından mən Fərid Ordiyev sizlərlə sağollaşıram. Hələlik.